Çox güman ki, siz bu videonu izlədiyinizdə Tomarket Airdrop listələnib, amma siz Airdrop almamışsınız. Bunun səbəbini indi deyəcəm. Diqqətlə izləməyinizi tövsiyə edirəm. Bəli, Tomarket oyununa girdiyimizdə gördüyünüz kimi mən bu videonu listələnmə günü çəkmişəm. Yəni saatla baxdığımızda 6 saat qalıb. Burada da özünüz görürsüz. Yəni bunun da səbəbi videonu bir gün qabaqcadan çəkirəm. Ona görə belədir. Əslində bu gün listələnəcək, amma listələnmə olduğunda sizə Airdrop verməyəcək. Bunun səbəbini deyəcəm. Başqa vaxt deyəcək. Diqqətlə izləməyinizi tövsiyə edirəm. Bəli, gördüyünüz kimi açdığımızda burada Airdrop'un oyunu hələ davam edir. Əslində siz girdiyinizdə burada oyun davam etməyəcək. Gördüyünüz kimi bu formada hasat edirik və yenidən farmingi başladırıq. Yəni normal şəkildə oyun davam edir və buradan Airdrop bölümünə keçid etdiyimizdə vaxta baxdığımızda gördüyünüz kimi burada lap 4 saat. Deyək biz 6 saat dedim, amma 4 saatdır əslində. Gəlin indi Telegram kanallarına daxil olaq və bunların verdiyi məlumatlara diqqətlə baxaq. Çox lazımlı məlumatlar var. Diqqətlə izləməyinizi tövsiyə edirəm. Az öncə qeyd etdiyimiz kimi. Bəli, Telegram kanallarına keçid etdik. Bəli, burada gördüyünüz kimi hər cürə məlumatlar var. Hamısını sizin üçün bizim dilə çevirəcəm və burada nə yazılıb rahat şəkildə başa düşəcəksiniz siz də. Ən altda yazılanı, yəni ən son gələn mesajı bizim bu videonu çəkdiyimiz saatda aşağıda görürsüz. Bu saatla son gələn mesajı kopyalayıram və sizin üçün bunu çevirirəm. Baxın, buradan kopyala dedim və gəlib bunu Google Translate vasitəsilə çevirirəm. Bəli, gördüyünüz kimi ən son gələn mesajı çevirdim və 6 saat qaldı deyir bizə burada və altında da qeyd edib ki, keçən ayda belirtdiyimiz gibi Tomarket səviyyələri Toma qazanmanızda çox önəmlidir və çox böyük yer tutur Tomarket listələnmədə və bunun da altında qeyd edib ki, altın üzəri səviyyəyə ulaşmanızı tavsiyə edəriz, çünki daha çox şans qazanacaqsınız deyir. Burada nəyi nəzərdə tutur? Gəlin bunu göstərin. Az öncə də gördüyünüz kimi Tomarketdə bizim səviyyələrimiz falan vardı. Gəlin oyuna yenidən daxil olaq və bu səviyyə nədir? Bunu göstərin. Daha sonra digər lazımlı məlumatlar var. Bunları oxuyarıq sizinlə. Bəli, gördüyünüz kimi burada oyun açıldığında üst hissədə, yəni sol üst tərəfdə gold 1 yazılıb, yəni bizim səviyyələrimiz buradadır. Burada da az öncə də qeyd etdi ki, altın üzəri səviyyə yıxsanız, baxın burada da qeyd edib, altın və onun üzəri səviyyə yıxsanız çox gözəl olacaq və daha çox coin qazanmanıza səbəb olacaq. Məndə də gördüyünüz kimi gold 1, yəni altın 1 səviyyəsindəyəm. Yəni bu səviyyələrə çıxdısa yaxşıdır. Baxın burada başqa səviyyələr də var. Gold 2 falan var. İndi hər dəfəsində səviyyəni yüksəltdikcə digərlər də açılacaqdır. Yəni altın üzəri səviyyəsi isə daha keyfiyyətli airdrop qazanacaqsınız. Gəlin ikinci yazını çevirək, görək burada nə yazılıb. Biraz üst hissəyə çıxırıq. Burada da məlumat verib ki, oyunun bu hissəsinə də keçid edib baxın. Hamısında quş işarəsi olmalıdır. Baxın, özü də qeyd edib. Burada da yatırımlı bir yer var. Opsional olaraq qeyd olunur. Burada baxın, özlərinin qoyduğu şəkildə də quş işarəsi yoxdur. Yəni bu şəkildə diqqətlə baxsaz, yəni bu hissəyə də baxmağınızı tövsiyə edib bizdən. Onu əvvəlcədən çevirmişdim, ona görə çevirmədim. Ən o hissəyə də baxaq. Baxın, Airdrop bölümünə keçid edirsiniz. Ən altda baxın, qeyd olunub. Bu hissədən daxil olursunuz. Baxın, məndə də girdiyimdə gördüyünüz kimi burada 6 dənə yer var və 6 yerdən 3 dənəsi quş işarəsi olaraq düşüb. İkisi burada quş işarəsi yoxdur və ən altdakı isə, yəni oyunun davam İlərləyən vaxtlarında açılacaq, airdropla bir yerdə açılacaq. Yəni bu 3 dənə mütləq quş işarəsi olmalıdır və üstdəkində də gördüyünüz kimi qeyd edib ki, Telegram adınızda pomidor işarəsi olmalıdır. Bunun yenə üstündən klik edin. Əgər görəvlər bölümündə gəlməyirsə, normal şəkildə gedin Telegram adınıza məndə olduğu kimi pomidor işarəsi qoyun. Yəni hesab adınızda pomidor işarəsi olsun, bu görəv quş işarəsi olaraq düşəcəkdir. Gəlin digər yazılarımıza baxaq, çünki onlar da çox vacibdir və ən üstdəki yazı çox vacib yazılardan biridir. Bəlkə bizim ən çox airdrop qazanmağımıza səbəb olan yazılardan biridir. Baxın bu yazı. Bu yazıda da gördüyünüz kimi 80% falan görürük. Bəli, gördüyünüz kimi yazını Google Translate-ə yerləşdirdim və burada gördüyünüz kimi qeyd edib bir gün falan qaldı deyib. Çünki mesaj köhnə mesajdır, ona görə bir gün qaldı deyib. Əsas bizə lazım olan o deyir. Onun altında olan əsas hissə bizə lazımdır. Burada da qeyd edib ki, tədarükümüzün 80%-ini topluluq üçün, yəni bizlər üçün ayırdı. Yəni bu da yaxşı göstəricidir ki, 80%-lıq tədarükü bizlər üçün ayırır. Bu göstərici hər airdropa görə ayrılır. Yəni hər airdrop özü faiz ayırır. Tomarketdə 80% ayırır. Bildiyiniz kimi Hamster Combat'da falan da vardı. Bəli, Hamster Combat deyəsən 60% ayırmışdı. Yəni aşağı səviyyədə ayırmışdı deyə istifadəçilər daha az qazandı. Amma burada da gördüyünüz kimi 80% ayırıb çox qazanmamıza səbəb olar bilər. Yəni bu 80%. Daha sonra biraz aşağı sürüşdürürük. Burada da lazımlı məlumatlar var. Bunları da özünüzün
çevirib oxumağınızı tövsiyə edirəm. Gəlin ikinci hissəni də yerləşdirək. Çünki burada da müəyyən lazımlı məlumatlar var. Baxın, burada quş işarələri ilə qeyd edib, uzun bir mətn verib və burada da qeyd edib ki, aşağıda yazılanları oxumağınızı tövsiyə edirəm. Gəlin biz də çevirək, sizlər üçün ekrana qoyaq. Birdən oxumaq istəyən olar. Kopyaladıq bunu və gəlib burada Google Translate-ə yerləşdiririk və bizlər üçün çevrilir. Bəli, buranı qısaca sizlər üçün oxuyum. Burada gördüyünüz kimi geri sayımımız 31 Ekim saat 23:59-da sona əriyor. Yəni, burada coin-in listələnmə vaxtını qeyd edib. Daha sonra aşağıda az öncə qeyd etdiyim quş işarələri ilə yazılan yerdə də burada qeyd edib ki, bizim qazanacağımız airdropun vaxtı və yaxud da coin-lərin hesabımıza köçmə vaxtı hamısını tam şəkildə qeyd edib. Ən aşağıda yazılanı oxusaz, burada baxın, beklədiyiniz Toma coin 2 Kasım saat 00:00-dan sonra, yəni GMT plus 8-dən sonra balansımıza düşəcəkdir, yəni hesabımıza düşəcək. Yəni noyabr ayının 2-sindən sonra bizim qazandığımız airdrop hesabımıza düşəcəkdir. Buna mütləq diqqət edirsiniz ki, listələnmə bu gündür, yəni bu videonu çəkdiyim gün 31 oktyabr günüdür, amma bizə paylayacağı airdrop noyabrın 2-sidir. Yəni buna mütləq diqqət edirsiniz, yəni burada da tam şəkildə qeyd olunub. Və bir də onu qeyd edim ki, internetdən bunu araşdıra bilərsiniz. Listələnmə vaxtı ilə airdrop vaxtı eyni deyilsə bu problem yarada bilər. Yəni qazanacağımız pulun aşağı səviyyəyə düşməsinə səbəb ola bilər. Yenə də bunu yaxşı şəkildə araşdırmağınızı tövsiyə edirəm. Yəni məsələ bu idi, bunu göstərmək istəyirdim. Sizin də pulunuzun qazanılmama səbəbi budur. Yəni pulu buna görə qazanmamısınız. Əslində listələnmə vaxtda göstərdiyi kimi 31 oktyabrda saat 23:59-da yazdığı kimi qeyd olunub və listələnib. Amma bizim qazanacağımız coinlər burada verdiyi vaxtda olacaqdır. Yəni bu qədər sadə, yəni bu səbəbə görə biz pulumuzu qazanmamışıq və hesabımıza buna görə pul düşməyib. Və burada edəcək başqa bir şey yoxdur. Yalnız və yalnız o vaxtı gözləməyinizi tövsiyə edirəm. Daha sonra gələrsə, əgər pul hesabınıza düşərsə, satacaqsınızsa satarsınız, saxlayacaqsınızsa yatırım kimi saxlayarsınız. Amma yenidən qeyd edirəm, bu tövsiyə deyil, buna da mütləq diqqət edirsiniz. Və oyun da hələ davam edir, yəni vaxtda hələ çox var. Bu saatlarda oyun aktivdirsə, oyunu da oynamağınızı tövsiyə edirəm. Məndə gördüyünüz kimi aktivdir, tapşırıqlar falan belə hələ var burada. Burada da kombo falan aktivdir, yəni oyun yayınlanmasına, listələnməsinə az qalmış, çalışın çox vaxt ayırın ki, müəyyən yeniliklər falan gələ bilər, onlardan istifadə edə bilərsiniz. Çünki burada bildiyiniz kimi airdroplar listələnməzdən qabaq müəyyən borsalar falan aktiv edirlər. Bəlkə böyük ehtimal ola bilər ki, bunda da hansısa borsa açılsın, onu da özünüz bağlayasınız və rahat bir şəkildə köçürmələrinizi edəsiniz. Və bir də onu qeyd edim ki, burada Toma coinlərimiz bizim, baxın, məndə də burada Bitget Valute hesabına köçəcəkdir, yəni Webit cüzdanına köçəcək burada. Bunu sizin doğru düzgün bir kriptovaluta hesabına köçürtməyinizi tövsiyə edirəm. Bunu da misal olaraq Binance nəzərdə tuta bilərik biz, yəni Binance kimi kripto cüzdanlarına köçürtməyinizi tövsiyə edirəm və buradan da pulu düzgün şəkildə çəkə bilərsiniz. Yəni orada P2P bölümündən çəkə bilərsiniz. Bunun da videosunu istəsəz sağ üstə qoyuram, oradan izləyə bilərsiniz. Yəni HMSTR coin, yəni hamster coin-i çəkməyi göstərmişdim. Eynən oradakı kimi Toma coinlərinizi də çəkə bilərsiniz. Bəli, videomuz bu qədər idi. Uzun-uzun danışmağın mənası yoxdur onsuz. Kanalımızda dün airdroplara görə çəkilmiş ayrıca videolarımız var. Keçid edib izləyə bilərsiniz. Bəli, gördüyünüz kimi kanalımıza daxil olduq. Burada oxutma siyahları, yəni oynatma listələri bölümündə bizim airdroplarımıza görə aiddığımız oxutma siyahısı var. Baxın, Telegram airdrop deyir burada. Buna listəyə daxil olsanız görəcəksiniz ki, Telegram airdroplarına aid hər cürə maraqlı və faydalı videolar var. Bütün airdropları keçid edib izləməyinizi və o airdroplarınızı oynayıb pul qazanmağınızı tövsiyə edirəm. Yəni bu oxutma siyahısını sağ üstə qoymuşam, hal-hazırda burada çıxdı. Baxaraq izləyə bilərsiniz, yəni linkə klik edərək keçid edib izləyə bilərsiniz. Nə isə çox danışmağın mənası yoxdur az öncə qeyd etdiyim kimi. Gələcək videolarımızda görüşərik, özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.